Siz hadisəni görmüşsünüz? Yox, yox, vallahi görmədim mən. Mən yıxıldım yerə, mən görmədim heç nə. Hadisə vaxtı mı ərazidə olmuşsunuz? Yox, görmədim, mən görsəydim. Bir kəlmə söz soruşacaq da, siz burada parkovkaya baxırsınız, nəzarət edirsiniz. Bəli, bəli. Həmin vaxt, bax, nə gördünüz, nə eşitdiniz? Valla, mən heç görmədim, gördüm ki, at çıxmadı, mən görmədim, kim nə qayırır. Siz həmin vaxtı yerə yıxıldınız? Hə, bəli. Neçə nəfər idi? Neçə nəfər idi? Görmədim də, valla görmədim. Nə şəkirsiniz? Haşı, görmədim də, valla.